Salam əziz məsləhətçilər və hörmətli fabrikçilər. İndi sizə hal-hazırda e-manat proqramı vasitəsilə sifarişlərinizi öz maaş kartınızdan mı, debit kredit kartınızdan mı necə ödəmək lazımdır onu göstərmək istəyirəm. Yəni proqram, e-manat proqramı hal-hazırda telefonlarımızda işləməyəndə biz onu Chrome vasitəsilə, Google Chrome vasitəsilə necə eləyə bilərik? Bunu göstərmək istəyirəm. Məsələn, bizdə elə bir məsləhətçinin hesabında görən bal oturmayıb. Nəyə görə oturmayıb? 2 qəpiyə görə oturmayıb. Bu 2 qəpiyə görə biz e-manat aparatından gedib 1 manat ödəməsi olmalıyıq. Amma bunu biz yəni e-manat saytına daxil olub, hələ öz orada qeydiyyatdan keçməlidir və öz kodunu, parolunu yazıb qeydiyyatdan keçməlidir. Həmin sayta daxil olduqdan sonra siz adi qaydada daxil olursunuz burada mağazalar və şəbəkələrə. Faberlik görürsünüz burada yazılır. Faberlik. Və istifadəçi kodunu. Bu məsləhətçinin 2 qəpiyi çatmır da. Burada həmin məsləhətçinin kodunu yazırıq. Və istifadəçi kodunu. Ad familiyası çıxmalıdır. Yeni məsləhətçidir. Ad familiyası. Aha. Burada biz onun hesabına cəmi biz burada kartdan da ödəyə bilərik, pul kisəsində doldura bilərik. Mən indi sizə kartdan ödənişi göstərəcəm və buradan kartı yazdıqdan sonra davam et sözünə basıram. Nə qədər pul ödəyəcəm? Mən bura 0 10 qəpik. 0 yazıb nöqtə 10 qəpik. Komissiyanı hesabla. Komissiya olmur 10 qəpikdə və ödəniş et düyməsinə basırıq. Biz bura öz kartımızın danlılarını qeydiyyat edirik. Danlılarımızı daxil etdikdən sonra bizə SMS gələcək telefon nömrəmizə. Nömrəmizə SMS gələcək və həmin SMS-də gələn kodu bura yazacağıq. Yazdıqdan sonra bizdən həmin 10 qəpik çıxılacaq və məsləhətçinin də hesabında o 2 qəpiyi ödəməyə cəmi 10 qəpikdən, yəni 10 qəpik ödəməklə biz həmin o 2 qəpiyi ödəmiş olacağıq. Amma əks halda biz 1 manat ödəməli idik. Götürüb bura kodu yazırıq. Bizə mesaj gəldi ki, həmin 10 qəpik birdən çıxıldı. Görürsünüz 10 qəpik burada çıxıldı. İndi yoxlayaq görək məsləhətçinin hesabına həmin 10 qəpik oturdu mu, yoxsa oturmadı mı? Burada 2 qəpik çatmır. Biz bunu yeniləyək. Aha, gördünüz ki, mən 10 qəpik ötürdüm burada. Və 66 qəpik idi, oldu 72 qəpik. Və biz burada sifarişi ödəyə bilirik. Çox rahat bu e-manat saytında qeydiyyatdan keçin. Öz işinizi asanlaşdırın. İndi bu aralar internetimiz biraz zəifdir. Ona görə də görək ödəniş oldu mu? Pinetika aplati. O əslində avtomatik ödəniləcək bu. Aplati düyməsini bastıq. Və ödəniş ödənildi. Görək. New Dallas aplatif kartlar. Повторить. Baxın, sifarişimiz ödəndi. Hesabda 6 qəpikdə əlavə pul qaldı. Ona görə çox sərfəlidir ki, biz e-manat saytından istifadə edək saytdakı kimi. Baxın. Bu saytda eyni telefonda olan proqramdır. Amma bunu biz saytdan ödənişi eləyirik. e-manat.az saytında qeydiyyatdan keçin. İşinizi asanlaşdırın. Yəni telefonda da, hətta telefonda da bunu eləyə bilərsiniz. Proqram olmasın, bu olsun. Həm də görsənir ki, kimin hesabından neçə manat, neçə qəpik pul çıxılıb. Görsünüz, kim, hansı kodada ödənilib.
Mən çox sevinirəm bu günlərə Ağdərə alınır və bizim həyətimizdə də para doldu. İndi də həyətdə də kimsə oxuyur. O gün olsun bütün Qarabağ alınsın və Şuşa alınsın ki, belə sevincimizi bölüşək həmişə hamıyla. Xeyirli uğurlu hamımıza iş.